Şəbnəm Tovuzlu Damlanın ona dediyi hansı sözü dilə gətirməyə utandı? O elə bir şeydir ki, yəni o deyiləsi deyil efirdə, amma... Aşıq Namiq özünə nömrə 1 deyən aşıqlara sərt cavab verdi. Əqqabıda zatda deyirlər də, neçə razım verdi, nə bilim, nömrə 1-dir, neçə razım verdi. Hər gün yeni bir qalmaqal, yeni atmacalar şov nümayəndələrini gündəmə gətirir. Gündəmə gələnləri 23:50-də günə son ekranlara gətirir.